İyi, xoş gəlmisiniz. İstəyirəm birinci sualı sizin Üzr istəyirik romanınız haqqında verim. Bu roman iki dostun Koreyada başına gələn müəyyən faciələrdən sonra pul qarşılığında gedib ayrı-ayrı adamlardan üzr istəməyi haqqındadır. Bu motiv Koreyada hansı ehtiyacdan doğdu ki, belə bir şey yazdınız? Orada təşəkkür eləmək keyfiyyəti sıradan çıxıb ki, belə bir əxlaqi ehtiyac doğdu ki, belə bir roman yazasınız. 한국은 원래 굉장히 그 서가 문화가 발달된 나라이기도 합니다. 특히 종교적인 의미에서의 사과 혹은 죄의식에 대한 문제들이 좀 많아가지고 그러한 문화들이 한 사회의 어떤 감정에 대한 문제들로 연결되기도 했었는데 요 근래에 있어서 사과나 혹은 부끄러움에 대해서 잘 모르는 경우들이 굉장히 많은 것 같아요. 그래서 그런 것들을 조금 더 상징적으로 혹은 아이러니로 좀 표현해 보고 싶었던 소설입니다. Mən istərdim deməli qonağımıza ümumiyyətlə Koreyada yazıçı həyatı haqqında sual verim. Gənc yazıçısınız, gənc hesab eləmək olar sizi. Yəni Koreyada bir gənc yazıçının dolanışığı sadəcə yazdığı kitablardan çıxırmı və dövlətin yazı prosesində, çap prosesində rolu nədən ibarətdir? 아마 그 전 세계적으로도 혹은 역사적으로도 작가들은 언제나 생계가 어려웠을 거예요. 하지만 우리가 정말 이게 하고 싶어서 하는 일이 아니라면 할 수는 없을 것 같아요. 내가 정말 하고 싶기 때문에 글을 쓰는 거고, 생계 문제는 다른 일을 통해서 저 같은 경우는 이제 학교에서 근무를 하면서 나름대로 해결을 하고 있고요. 두 번째 질문에 대한 대답은 한국은 정치적으로는 책을 출판하거나 발표하는 데는 전혀 문제가 없는데, 역시 한국에서도 가장 큰 문제는 경제적인 문제들, 이 책이 많이 팔릴 것이냐 안 팔릴 것이냐, 이런 문제들에 굉장히 집중되어 있는 것 같아요, 문학이. Mən istəyirəm, elə üzr istəyirəm kitabı ilə bağlı soruşam. O kitab neçə tirajla çıxdı? O kitabın qarşılanması necə oldu? Koreyada kommentlər, feedbacklər necə oldu o kitabla bağlı? Üçüncü tərəfi isə sualın kitabın dünyaya çıxışında şəxsi əlaqələrimi rol oynadı, yoxsa dövləti mi dəstəklədi ki, kitab gəldi, çıxdı Türkiyəyə, Azərbaycana? 사실은 이 소설은 제가 한 5년 전에 쓴 소설입니다. 그리고 이게 조금 특이한데요. 한국에서는 웹사이트에 연재됐던 하루하루 조금씩 연재됐던 소설이기도 해서요. 저한테는 의미가 좀 깊은 소설이기도 합니다, 개인적으로. 사실은 아까도 얘기한 것처럼 이 소설은 어떤 부끄러움에 대한 문제들에 대해서 좀 쓰고 싶었던 것들이 좀 있었고요. 또 그것이 한국 사회를 어떤 풍자적으로 혹은 상징적으로 이야기하고 싶었던 의미를 좀 갖고 있습니다. 사실은 이 소설이 제 소설 중에서 가장 많이 외국어로 번역된 소설이기도 해요. 영어, 불어, 독일어, 일본어, 중국어 등 뭐 많은 그 번역이 되었던 소설인데요. 아마도 이 안에는 어떤 한국적인 상황만 놓여져 있는 것이 아니고, 이 소설이 어떤 세계의 어떤 보편적인 어떤 지점들을 다루고 있기 때문에 그런 것은 아닐까. 세계의 많은 젊은이들에 대한 이야기를 이 안에서 읽을 수 있지 않을까. 그래서 좀 더 번역되는 것은 아닐까, 그렇게 혼자 생각하고 있습니다. 한국에선 그렇게 많이 안 팔렸어요. Koreya'da o kadar da satış olmuyordu. Dünya dinləmə tərcüməsi prosesində yəni şəxsi əlaqələr mi oldu, özümü maliyyə ayırdı, yoxsa dövlət mi dəstək ayırdı? 한국에서는 사실은 그 문학 번역을 위한 기관이 따로 있습니다.
정부에서 만들어 놓은 그래서 그 기관에서 한국 문학을 번역하고 또 번역가를 키우기 위해서 또 다른 나라의 출판사들을 지원하면서 한국 문학을 조금 더 많이 번역하고 또 많은 독자들을 만날 수 있도록 계속 지원하고 있습니다. 그래서 그런 지원들 때문에 한국 작가들이 이곳저곳에서 많이 어떤 성과를 거두고 있는 것 같습니다. Mən sizin kitabın türkçə nəşrində, kitabın əvvəlində belə bir qeyd görürəm də, Literary Translation Institute of Korea. Ədəbi tərcümə, Koreya İnstitutunun ədəbi tərcümə. Yəni bu orqan Koreya ədəbiyyatının xaricdə təmsil olunması ilə məşğul olan bir qurumdurmu? Yəni bizdə onun alternativi bəlkə tərcümə mərkəzi ola bilər və s. Bu o xəttdirmi? Yəni nəzərdə tutduğunuz o xəttdir? Korean Literature Institute가 말하자면 한국 문학을 전 세계적으로 좀 더 널리 알리기 위해서 세운 국가 기관이고 이 기관을 통해서 한 해에 정확하게는 알 수 없지만 한 100여 종 넘는 한국 문학 작품들이 해외에 번역되고 또 출판사들과 작가를 연결해주는 역할들을 좀 하고 있습니다. Bəs hansı nazirliyin nəzdindədir? Mədəniyyət yoxsa Xarici İşlər Nazirliyi? Vemobu ne 문화부 안에 있습니다. Munhabu Mədəniyyət Nazirliyi. Bəli. Maraqlı olan odur ki, bu həmin o dediyiniz qurumda bədii tərcümə və ədəbi əlaqələrlə məşğul olan Koreya İnstitutu. Bu əsərlərin dünyaya tərcümə olmasını seçərkən hansı meyarlara əsasən seçir? Bir filtr varmı? Ora müdaxilə olurmu ki, hansısa inzibati yollarla vəzifəsi olan yazıçı gəlib desin ki, mənim əsərim çap olunsun? Yoxsa orada elə bir belə deyək ki, bir mütəxəssislər qrupu var ki, o dünyada bizi təmsil eləmək qabiliyyəti daha yaxşı olanları seçir ədəbi dəyərinə görə. Meyar nədir? 아주 뭐랄까요? 심사를 통해서 선정을 합니다. 번역 원고의 10% 정도를 먼저 제출을 하면 그걸 갖고 대학교에서 그러니까 말하자면 뭐 터키어 선생님들이 한국에 있는 터키어 가르치는 교수님들이 그걸 두고 심사를 해서 선정을 최종적으로 하게 되는 거예요. Türkçə tərcüməyə qədərki prosesdə bu türk dilinə tərcümə olunsun şeyinin xərclərini özü ödəyir, yoxsa deyirlər ki, bizdən iyi yaxşı yazıçıdır, gəlin onu tərcümə edək, onu demək istəyirəm. O seçim necə olur? 그렇게 번역하고 싶은 사람이 먼저 작가한테 이메일을 보냅니다. 한 문장씩 tərcümə etmək istəyən adam əvvəlcə yazıçıya məlumat verir ki, mən sizin vasitədə xəbər verir ki, mən sizin əsəri tərcümə etmək istəyirəm. Tərcüməsinin təklif elədiyi, məsələn, mən deyirəm ki, mən İ-nin üzr istəyirəm romanını tərcümə eləmək istəyirəm. O deyə bilərmi ki, onun ictimai siyasi düşüncələri mənə uyğun deyil, onu tərcümə eləməyim? 전혀 그런 거 없습니다. Elə 전혀 deyil. 그렇지 않고 Yəni məsələn ictimai və sosial dedizə, məsələn və ya da siyasi məsələlər deyir. Xeyr. Seçim ona görə seçim olunmur. 중요한 것이 문화적 수준이죠. 네, 맞아요. bəli, ədəbi keyfiyyət Digər bütün komponentləri qabaqlayır ki, Koreya fondu dəstək versin öz yazıçılarını xaricə çıxartmağa. bəli. 완성도가 뛰어나야지만 할 수 있는 거죠. 문학적 수준이 앞두고 다른 문제를 상관없이 전혀 문제 없이 지원하고 번역하고 그런 기관입니다. heç bir problem olmadan ancaq deyir ədəbi keyfiyyətləri önə qoyaraq. Bayaq söhbətin əvvəlində dedi ki, yazıçı bizdə də Koreyada da dolanmaq üçün ikinci bir işlə məşğul olmalıdır. Məsələn, mən özüm müəllimlik fəaliyyəti ilə məşğul oluram. Bu bizə tanış mənzərədir. Amma bir başqa şey ağlıma gəldi də. Məsələn, sizin yazıçılardan biri Han Kang Vegetarian romanının müəllifi 2016-cı ildə International Booker Prize, beynəlxalq Booker mükafatını alan yazıçı. Məsələn, o Booker mükafatını alandan sonra həmin ölkədə ona ədəbi cəmiyyətdə münasibət, onun satışları bir nəzərə çarpacaq dərəcədə dəyişdimi, yoxsa cüzi bir fərq var? 한강 작가는 부커상 수상 이후에 원래 한강 작가는 대학 교수였는데
바로 대학을 그만뒀습니다. Yazıcı, Hong Kong yazıcısı, özü universitetdə professor idi. Bu mükafatı alandan sonra universitetdən qaçdı. 그녀는 이제 완전히 베스트셀러 작가가 됐기 때문에 더 이상 다른 일을 하지 않아도 충분히 소설만 쓸 수 있다고 전해주세요. Bestseller olduğu üçün artıq universitetdə işləməyə ehtiyac qalmadı. 저의 꿈이기도 합니다. Müəllimin də xəyalından biridir ki, elə olsun. Hansı fənni tədris edir qonağımız? 저는 학생들에게 주로 소설 창작 수업을 진행하고 있습니다. 학생들이 소설을 써오면 그걸 같이 읽어주고 같이 대화하고 토론합니다. Bizdə də universitetdə yaradıcılıq fakültəsi fəaliyyət göstərir. Eyni ilə İNİ-nin dediyi funksiyanı yerinə yetirir. Gənc, həvəsli, başlayan yazıçılara daha təcrübəlilər master klass keçirlər və onları gələcəyin yazıçı şairləri kimi yetişdirirlər. Bu kitabın Koreyadakı tirajı və Koreyada səyyar satış qiyməti kitabxanalarda neçəyə satılır? 아제르바이잔 돈으로 한 15만 원 정도? 15 manat. Tirajı da desin? 한 2만? 20 minət. 20 minətə buraxılıb. Cənab İ, mən sizə vaxt ayırıb gəldiyiniz üçün, bizim YouTube kanalına maraqlı müsahibə verdiyiniz üçün öz adımdan, həmkarlarım adından dərin təşəkkür edirəm. 이런 경험들이 너무 새롭고 또 공부가 되는 경험이었고. Mənim üçün də deyir belə təcrübə ilkdir və maraqlıdır yəni. 바라는 것이 있다면 Arzuladığı şey. 저도 더 많은 아제르바이잔의 문학을 좀 더 읽고 싶은 마음이 있어요. Arzuladığım şeydir, Azərbaycan mədəniyyəti ilə bağlı daha çox şey öyrənmək istədiydi. 한국에 번역된 아제르바이잔 문학이 많지 않아요. Koreyada Azərbaycan mədəniyyəti ilə bağlı o qədər də çox məlumat yoxdur. 저는 그 나라에 대해서 가장 잘 알 수 있는 방법 중에 하나는 그 나라의 문학을 읽어보는 거라고 생각하고 있거든요. Mən deyir ölkə haqqında öyrənmək istəyirəmsə, əvvəlcə onun mədəniyyəti ilə maraqlanıram. 그런 앞으로의 그런 계기들이 더 많이 생겼으면 좋겠어요. Gələcəkdə də belə şanslar çox olsa, yaxşı olar. 아제르바이잔이 너무 좋다는 얘기를 많이 듣고 왔어요. 아까 얘기했듯이 그 유튜브도 많이 제가 보고 왔어요. Azərbaycanın deyir Azərbaycan haqqında yaxşı şeylər eşidib gəlmişəm. 보고 듣은 것보다도 훨씬 더 좋았다고 전해주세요. YouTube-da gördüyüm qədərilə, oxuduğum qədərilə gəlib burada gördüklərim daha yaxşıdır deyir. Bəli. Təəssüratları belə. Çox sağ olun. Təşəkkür. 감사합니다. 또 마지막으로 한마디. 한국은 개고기 먹지 않습니다. Son dəfə qeyd edirəm deyir. Koreya qətiyyən it əti yemir Koreyada.